Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aptekdən pulsuz dərman ala biləcəksiniz. Şəxsiyyət vəsiqəsi ilə yaxın gələcəkdə icbari tibbi sığorta zərfinə dərman tələbatı da daxil ediləcək. Bu açıqlamanı Mətbuat Aza Agentliyin işçi qrupunun rəhbəri Könül Ələkbərov deyib. O bildirib ki, sığorta olunmuş hər bir vətəndaş şəxsiyyəti təsdiq edən sənədlə birlikdə apteklərə yaxınlaşaraq pulsuz dərman ala biləcək.